Elə hazırda da biz ölkəmizin turizmindən danışacağıq ki, bilirik ki, pandemiya dövründə hər sahə olduğu kimi turizm sahəsi də müəyyən bir çöküş yaşayırdı. Amma buna baxmayaraq artıq bir canlanma da var. Yer gəlmişkən, ötən 11 ay ərzində 1 milyon 400 mindən artıq ölkəmizə turist səfər edib. Bu isə elə-belə deyil. Yay aylarında onlar daha çox Bakıya gəlirlər, bölgələrimizə üz tuturlar. Daha sonra Formula 1 kimi mühüm bir yarış keçirilir ölkəmizdə. Bunun da həvəskarları çoxdur. Bununla bağlı turist axını var və o cümlədən de elə Texnofestlə də bağlı bu il gələn turistlər var. Bundan başqa ümumiyyətlə ölkəmizdə müəyyən turizm sərgilərində təmsil olunur ki, elə ölkəmizin turizm potensialı belə deyək təbliğ olunur həmin sərgilərdə və burada bir çox məqamları vurğulaya bilərik. Kimlərsə turistik gəlirlər, kimlərsə məcbur gəlirlər. Yəni müəyyən dünyada baş verən çağırışlar və proseslərə görə. İndi isə danışacağıq ki, turizm sahəsində canlanma hansı səviyyədədir, nə qədər artıb ötən ildən müqayisədə turistlərin sayı, gəl bir yerdə izləyək. Pandemiyadan sonra ölkədə turizm sənayesi sürətlə bərpa olunur. Bu ilin 11 ayında ölkəyə 1 milyon 458 mindən çox turist gəlib. Bu da ötən ilin eyni dövrü ilə müqayisədə 2 dəfə çoxdur. Bərpa olunan istiqamətlər arasında Türkiyə və Səudiyyə Ərəbistan üstünlük təşkil edir. Belə ki, bu istiqamətlər üzrə turist axınının bərpası 90%-dən çoxdur. Bəzi ölkələrdən gələn turistlərin sayı isə 2019-cu ilin nəticələrini üstələyib. Bərpa prosesi başlayandan bizim əsas məqsədimiz o idi ki, bizə daha yaxın, eyni zamanda əvvəlki illərdə bizə daha çox səfər edən ölkələrlə əlaqələri əvvəlki vəziyyətinə qaytaraq. Ancaq bununla paralel biz ilin ikinci yarısına itibarən Polşa, Çexiya, Alman dilli ölkələrdə müxtəlif fəaliyyətlərimiz oldu. Bundan başqa, yaxın zamanda Yaponiyaya da səfər planlaşdırılır ki, təbliğat işləri Asiya ölkələri arasında da aparılsın. Turizmin bərpası istiqamətində Azərbaycan bu il 16 turizm sərgisində iştirak edib. Eyni zamanda 800-dən çox tur agentlikləri və tur operatorları, 100-dən çox bloggerlər ölkəmizə tanışlıq turlarına gəlib. Bu dünya sərgilərində iştirakdır. Bu müxtəlif deyək ki, dünya ölkələrinin kütləvi məkanlarında ölkənin reklamıdır. Məsələn, deyək ki, bir misal gətirim, Londonda avtobusların üzərində məsələn deyək ki, Azərbaycanın reklamı və s. Yəni bu kimi məsələlər dövlət öz maqnitinin o xarici siyasətində onu gördü ki, hansı ki müəyyən reklamları onlar özləri birləşib, yəni hansı paylaşıblar və onlardan da müəyyən feedbacklər alırlar. Yəni bu hamısı turist, Azərbaycanın turist axınının reklamların, amma yəqin ki, gələcəkdə də biz digitala keçməyə, yəni daha çox üstünlük vermək lazımdır. Artıq biz Türkiyə modelində gördük ki, dünya turizm sərgilərində artıq iştirakdan daha çox digital modellərə üstünlük verir ki, digitalda daha çox reklamlar olunur və ölkəyə daha çox turistin gəlməsinə nail olsunlar. Dövlət Turizm Agentliyi Şuşa şəhərinə turizm məqsədli səfərlərin təşkil edilməsi üçün işləri yekunlaşdırmaq üzrədir. Qarabağın turizm potensialının öyrənilməsi, reallaşdırılması, tanıdılması üçün çox istiqamətli tədbirlər plan icra olunur. Eyni zamanda Ağdamda tarixi Şahbulaq qalası ətrafında turizm üzrə ilkin rekreasiya infrastrukturu qurulub. Şuşa şəhərinin və Daşaltı qəsəbəsinin Füzuli, Xocavənd, Cəbrayıl, Zəngilan, Qubadlı və Kəlbəcərin turizm imkanlarının qiymətləndirilməsi aparılıb. Müvafiq inkişaf strategiyaları və fəaliyyət planlarına inteqrasiya edilib. Xan Ağazadə, Tele Səhər.